1995-99. Yıllarda Müdafiye Nazirinin siyasi ve ictimai işler üzere muavini işlemiş Mehman Səlimov dünyasını değişir. Doğru Haber Azerbaycan kanalı moderator azı istinaden haber verir ki, bu barədə mərumun oğlu Fərhad Səlimov məlumat yayıb. O polkovnikin bugün səhər saatlerinde Gəncə şəhərindəki mərkəzi klinikada ağır pnevmoniya xəstəliyindən sonra ürək çatışmazlığından öldüyünü bildirib. Qeyd edək ki, Mehman Səlimov 1995-99. Yıllarda Müdafiə Nazirinin muavini vəzifələrində işləyib. Mehman Səlimova 2015. ildə Cinayət Məcəlləsinin 179.3.2 mənimsəmə külli miqdarda törədildikdə və 308.2 vəzifə səlahiyyətlərindən su istifadə maddələri ilə ittiham irəli sürülüb. 2016. ildə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mehman Səlimov 8 il müddətinə azadlıqdan məhrum edilib. 2019. ildə isə Prezident İlham Əliyevin imzaladığı həbs sərəncamı ilə azadlığa buraxılıb.